Bugün Azərbaycan təmsilçisi Qarabağ Çempionlar Liqasının play-off mərhələsində cavab oyununa çıxacaq. RTV Milli Azı Sinadiyan xəbər verir ki, Ağdam təmsilçisi Zagreb Dinamosu ilə Tofiq Bəhrumov adına Respublika stadionunda qarşılaşacaq. Görüş saat 20:45-də başlayacaq. Oyunu İngiltərəli tanınmış referi Michael Oliver idarə edəcək. Oyunu stadionunun 30.000-ə dəyə azarkeşin izləyəcəyi gözlənilir. Bu komandalar arasında ilk maçda Dinamo 3-0 hesabı ilə qalib gəlib. Qarabağ Çempionlar Liqasının play-offuna yüksəlməklə artıq Avropa Liqasının liqa mərhələsinə vəsiqəni təmin edib. Bununla da Qurban Qurbanovun komandası ardıcıl 11-ci dəfə Avrokubokların əsas mərhələsində iştirakı təmin edib. Qeyd edək ki, bu Ağdam klubunun Çempionlar Liqasının play-off mərhələsində 3-cü iştirakıdır. 2017-2018 mövsümündə komanda qrup mərhələsinə düşə bilib. 2022-2023 mövsümündə play-off mərhələsini adlaya bilməyiblər. Qarabağ Çempionlar Liqasında mərhələni keçmək üçün isə bugün Dinamoya 4 top fərqi ilə qalib gəlməlidir.